Yani. Hacı, suallar çoxdur. Elməddin Adgözəlov yazır. Salam, axşamınız xeyir. Xoşbəxt ailə olmaq üçün nə etməliyəm? Çox gözəl bir mövzu. Sağ olsun, qəşəng sualı. Əslində, xoşbəxt ailə olmaq üçün xoşbəxtlik haqqında çıxış edirəm. Bir tane ona müraciət eləyə bilərlər. İki cümə danışmışam artıq. Amma yenə də biraz geniş, biraz toxunardım. Xoşbəxt ailə olmaq üçün ilk öncə mühüm amillərdən biri mənəvi bir ab-havanın yaranması da ailədə. Bu çox mühüm faktordur. Yəni ev əhli ibadət itaət eləməsi, bu evin ab-havasını düzəltsə. Hədisdə var ki, bir nəfər Allahla ünsiyyətini düzəltsə, Allah onun ünsiyyətini başqaları ilə düzəldər. Yəni sən Allahla ünsiyyəti yaxşılaşdır, Allah sənin ünsiyyəti başqaları ilə gözəlləşdirir. Bu birinci məsələ. İkinci məsələ, anlayışlı olmaq. Evdə ev əhli bir digərini anlaması. Anlamaq üçün bir digərini qulaq asmaq lazımdır. Bəzi vaxtlar problemlər 2 il, 3 il yığışır, birdən partlayır. Deyirsən, 1 saat içində olur. 1 saat içində heç nə olmadı. 1 saatdan öncəki bir mərhələ var, bir saatlar var, günlər var. O da bir rəssam yol gedirdi. Bir nəvər çıxdı onun qabağına, dedim, mənə tez şəkilimi çəkə bilərsən. O da deyir, çox tez bir 30 saniyə nəsə qaraladı. Dedi, bunun qiyməti nə qədərdir? Qiyməti tutaq ki, 100 min. Dedi, 100 min, 30 saniyə 100 min. Dedi, bax, hələ problem buradadır ki, sən hər şey 30 saniyəni görürsən də, 30 saniyə bunu çəkməyəcəm, 30 ilmi vermişəm. Aşaşırsan, onda 30 il bunun üzərində işləmişəm, indi 30 saniyə inirəm, tez çəkdim bunu. Yəni, mənim üçün bunu illərim gedib. Yəni, sən bu 30 saniyə nəticəni görürsən, amma bu 30 saniyədən öncə 30 ilim keçib mənim, aydındır. Bəzi vaxtlar insan gələk zəhmət çəksin, əziyyətlərə qatlaşsın, aydındır. Bir müddətdən sonra nə olur, məsələ həllini tapır. İndi mövzuya gəldisən, bəzi problemlər illərin yığılan problemidir. Kinlər və kudurətlərdir. Ona görə bir ailə gəlib bir digərinə danışsın, bir digərini anlasın, problemləri görsün, vaxtında da həll eləsin, problemlər yığılıb qalmasın. Yəni, bu bir məsələ. Digər məsələ ailədə fədakarlığın olmasıdır. Fədakarlıq anlayışı. Yəni, bir digərinə güzəştlər etmək. Məsələn, evə tutaq kişi gələndə, ola bilər yemək gecikəndə, orada bunun anlayışlı qarşılaması, ya xanımın özü kişinin anlayışlı qarşılaması. Dördüncü məsələ, evdə təşəkkür etmə hissinin yaranması. Kişi xadına, xanıma bəzi vaxtlar təşəkkür eləməsi, xanım kişiyə təşəkkür eləməsi. Bu çox mühümdür. Beşinci məsələ, qənaətlə yaşamaq ailədə. Bu mühüm məsələlərdən biridir. Yəni, xanım deyək ki, kişi filan yerdə, filan kəs, filan restoran olsun, mütləq biz də gəlib orada oturmalıyıq. O qədər sənin pulun yoxdursa, evi çətinliyə salmaq ilə, problemə salmaq ilə bu da olmaz. Yəni, bəzi vaxtlar o statusda görülən o şəkillər görsən, xanım baxır, görür, o birisi rəfiqəsi statusda bir şəkil qoyub, mütləq biz də belə olmalıyıq. Kişi də gedir düşür borcun xərcin içinə, 2 saat məsələn, üzləri gülür, amma sonra 2 ay, 3 ay onun əziyyətini çəkirsiniz. Bax, bunlar mühüm məsələlərdir ailədəki, ailənin bir xoşbəxt olması üçün. Və çalışın, bir də çox tövsiyə edirəm sizə, ailənin problemlərini evin içində həll edin. Qoymayın, çox yad müdaxilələr daxil olsun. Bəli, bir nəfər, bir insan ola bilər ki, doğrudan da sizin xeyrinizi istəyir, onunla dərdləşib, məsələn, həll eləmək. Amma hər xırda problemi evdən çölə çıxartmaq, anaya danışmaq, nə bacıya danışmaq, onlar da heç həll edə bilməyəcəklər zaten. Onlar da bəzi vaxtlar lazım olmayan məsləhətlər verirlər. Çox üzr vermədiyi, məsələn, kişiyə sən məsləhət deyil. Bu da qəşəng güyəndə ana axsaq, yaxşı söz dedi misal üçün. Bu da məsləhət deyil axı. Evin içində problemləri həll edin, sizə çox tövsiyə edirəm. Gördünüz, həll edə bilməz, doğrudan sizi sevən bir insan. Məsələn, ola bilər, ruhaniyə yaxınlaşarsan, o da yol göstərər, izah verər. Bunlar istisnadır, amma çalışın problemlərinizi evin içində həll edin, bu qədər. Çox gözəl. Özüm tez-tez danışıram ki, çox sual verə bilsinlər. Mən yoraram, bəlkə də tez-tez danışdım, o izrxahlıq edirəm. Yox, yorucu deyil, acın, yaxşıdır. Zeynəb xanım adlı izləyici yazır. Axşamınız xeyir. İmam Rıza əleyhissalam buyurub.